Mən Abbasova Ulduzu, Ağdaş rayonu Muxtarif Əncadə küçəsi ev nömrə 1-də az yaşlı evladımla yaşayıram. Mən Ağdaş sakini olaraq əvvəla Ağdaş rayonundan Güloğlan adlı əvvəllər o sabiq polis işçisi işləyibdi. Yəni indi mən sizdən xahiş edirəm artıq dərəcədə ki, Güloğlan adında şəxsə köməklik elədiyim təqdirdə onun qapısına gedib həmin pulu tələb elədikdə o Nəyə məni görə döymüş. köməkliyi eləmisiniz? O mənə dedi ki, mənim qızım institutda oxuyur, onun ev kirə pulu verilməlidir. Mənə xahiş edirəm köməkliyi ilə. Borc alıb Bəli, verdim. məndən borc alıb verdim ona. O mənə 400 manatı qaytardı, 200 manatı qaytarmadı. Mən 200 manat pulundan əlaqədar onun qapısına gedəndə o məni qapısında döydü. Nə vaxt getdiniz? Pulu verilmədi, nə qədər vaxt sonra getdiniz? Haradasa o pulu verim 6 aydan sonra. 6 aydan sonra mən o dəfələrlə mən o bizim Bir küçədə. Ağdaşlı kimi qapısına getdiniz ki, Bəli. borcunu ver. Bəli, bir ağdaşlı kimi qapısına getdim ki, mənim pulumu ver, vermədi. Mən ona və onun həyat yoldaşı gəldi, Güloğlan mənim üstümə hücum çəkdi, mənim başıma udar vurdu və mən Ağdaş rayonunda üzr istəyirəm, o ekspertiziyadan keçdim. Bəli, xəstəxanada ekspertiziyadan keçdim. Və mən 102 xidmətinə xahiş eləmişdim ki, mənə köməklik eləyəsiniz. Mən yenə də sizdən, mən Rasim Mustafayevdən xahiş edirəm. Ələxüsusda cənab nazirimiz Ramil Usubovdan xahiş edirəm ki, mənim bu işimlə maraqlansınlar və mənim təkliyimdən istifadə edib Güloğlan adı şəxsin məni vurmağı ilə əlaqədar mənim Bu işimə baxılmadığını xahiş edirəm ki, ona baxılsın. Sizdən pulu aldığı vaxt Bəli. Və siz onun qapısına gedən vaxt bu adam polis vəzifəsində idi onda da? Xeyr, o polis vəzifəsində işləmirdi. Həmin adamı polis orqanlarından pulu alandan sonra çıxartdılar işte. Yox, mən o polis işləmirdi, mən ona pul verəndə də. Əvvəl polis. Bəli, bəli, o polis işləyəndə də mən şey eləmirdi. O mənə kart da vermişdi. Pensiya kartı buradan götürərsiz. Amma o getdim pensiya kartını salanda gördük orada pul yoxdur. Yəni fırıldaqçılıqla məşğul bəli, polis bəli, işçi. Bəli, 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 Güloğlan adında şəxs o mənə təhqir etdi, məni təhdid etdi. Mənim başıma aşmadığı 200 manatdan ötəri oyun qalmadı. Mən xahiş edirəm, bir daha xahiş edirəm ki, Rasim Mustafayevdən xahiş edirəm. Bu işə çox ciddi yanaşılsın və onun mənə döydüyü, mənə ekspert rəy verdiyi bütün materiallar dəqiqliyinə yoxlanılsın. Yəni ekspert sizin xeyrinizə mi rəy verir? Yəni, Xeyr, ekspert mənə o kağızı vermədilər. Mən o kağızı tələb edəndə mənə dedilər ki, gəlib özləri aparacaqlar. Polis idarəsindən. Həmin ki, o mənim işim, bilmirəm, üzr istəyirəm, tədqiqatçıdır, yaxud da müstəntiqdir, orada Vasil adında bir cavan polis var. Həmin adamdadır işi. O... Vasil adlı polis işçisi, tədqiqatçının Bəli. İş aparmağından razısınız mı? Xeyr, heç vaxt razı olmamışam. Dəfələrlə yanına getmişəm, deyib orada olmayıb, deyib sabah gəl, getmişəm. O məni heç vaxtı, yəni ki, o işlə əlaqədar, yəni nə məni alladıb, ki, Güloğlan yoxdur burada, Güloğlanı tapırıq. Heç vaxtı mənlə onun arasında, Güloğlanın arasında heç bir üzləşmə və yaxud da bu is material barədə ciddi tədbir görünməyibdir. İndi bir xanım kimi, bir qadın kimi, bir Azərbaycan xanımı kimi, polis işçisi, Vasifin bu, belə deyək, sizin işinizi ləngitdiyinə görə və yaxud da siz dediyinizə görə, yəni düzgün aparmadığına görə, operativ aparmadığına görə, Daxili İşlər Naziri Ramil Subova mı, Mehriban xanıma mı? Yəni kiməsə müraciət etmək istəyirsə, buyurun bizim vasitəmizə. Bəli, mən ələxüsus Mehriban xanımdan xahiş edirəm ki, mən bir Azərbaycan qadınam. Bizim də mentalitetimiz var. O xahiş edirəm ki, Güloğlan adlı şəxsin məni vurduğuna görə, Ağdaş rayon polis işçiləri mənim işimə baxmadığına görə mənə köməklik eləsinlər. Ələxüsus da Rasim Mustafayevdən ən başlıcası da cənab Ramil Usubovdan xahiş edirəm ki, bu işə çox ciddi yanaşılsın və mənim işim araşdırılsın. Çünki bunlar quldurluqla məşğuldurlar. Ona görə ki, onun oğlu Elşən adlı şəxs... Bax, o quldurluqla məşğuldur, nəyə görə deyirsiniz ki?
Ona görə quldurluqla məşğuldur ki, mən bunlara köməklik eləyim halda, tədirdə. O mənim həyətimə tullanıb gecə vaxtı, saat 11 radələri idi, 23.00-da. Həyətimə tullanıb az yaşlı evladımı qoxuzdu. Mən isə post patrol xidmətində işləyən Cəfərov Səbuhi və Elvin adlı şəxs ikisi zəng elədim. Onlar gəldilər, Güloğlanın oğlunu mənim həyətimdən çıxartdılar. Mən əməkdaşların iştirakı ilə olur. Bəli, bəli. Onların iştirakı ilə. Yəni, siz bu haqda kiməsə müraciət etdinizmi sonra, daha sonra? Yəni, bu ya Rasim Mustafa Emin olsun, ya ümumiyyətlə Daxili İşlər Nazirliyi 102 xidmət, harası müraciət edin? Yox, mən heç bir yerə məlumat vermədim. Ona görə ki, məndən xahiş elədilər ki, ələxüsus Güloğlan məndən xahiş elədi. Ki, bəs heç ara vermə, yəqin ki, mən bu barədə tədbir görərəm. Atası? Bəli, atası mənə dedi ki... Tədbir budur ki, borcumu qaytardır. Bəli, mən dedim ona, dedim ki, siz nə tədbir görürsünüz? Siz oğlunuzu niyə görə gecə vaxtı içizdirib mənim tək qadına, mənim qapıma göndərmişsiniz? O mənə nə qədər küçə tərəfdən, prospekt tərəfdən mənim qapımı döydü, açmadım. Gəldi həyət qapısından mənim həyətimə tullandı. Mən az yaşlı uşağımda çox sarsıntı keçirdi. Mən Rasim Mustafayevdən xahiş edirəm ki, beləsi quldurları yığışdırsın. Mən əminəm ki, Rasim Mustafayevin belə şeylərdə xəbəri yoxdur. Mən çox xahiş edirəm. Bəli, siz 102 xidmətinə zəng eləsəniz və yaxud da Rasim müəllimin özünə, yəni məsələn, hadisə baş verən səhərsi günü Rasim müəllimə belə müraciət edir. Yəqin ki, bir köməklik ya bir tədbir görərdi. Yəni, siz heç birini etməmişsiniz, deyirsiniz. Bəli, xahiş elədilər məndən ki, eləməyin. Bax, birinci o gələn post patrol xidmətində işləyən Cəfərov Səbuhu xahiş elə. Elə o səbəbə deyərdiniz ki, əgər elə tanışınsa, əgər elə iş yoldaşınsa, əgər elə xətrin çox istəyirsənsə, denə mən 200 manatımı qaytarsam. O mənə dedi ki, eləmə də, mən onun atasına deyərəm, o barədə tədbir görər. Səhərsi günü də atası gəldi və o bildirdi ki, mən Elşən barədə tədbir görmüşəm, o bir də belə bir işlə məşğul olmaz. O hal təkrar oldu sonra? Xeyr, təkrar olmadı. O haldan sonra mən onların qapısına getdim. O atası bizə gəlib məndən xahiş eləyəndə, dedi ki, 3 günə kimi həmin pulu verəcəm. İnanın, dedi, antla işdi, vicdanıma vermədi. Vermədiyi təqdirdə mən onların qapısına getdim. Mən onların qapısına getdiyim halda o öz qadını da, həyat yoldaşı da gördü. Küçədən keçən bir qadın idi, səhər radələri idi. O qapıdan qoyun keçirdib, arxın qırağı ilə aparırdılar. Həmin qadın da gəl yaxınlaşdı ki, köməkli eləyim. O da dedi ki, yox, yox, gedin. Güloğlan da cümdü tezdən mənim üstümə ki, səni bir dəqiqə götürüb yerdən, səni bu arxa atacağım. Bəli, döydü, bəli, məni çox pis yan vurdu. Yenə deyirəm ki, xahiş edirəm. Sizin borcu sizin pulu deyil də, kimdənsə alıb vermişdiniz onun xahişindən sonra ki, Bəli. Qızım universitet oxuyur, qızım universitet oxuyur. Bəli, dedi ki, qızım məktəb institut oxuyur, onun ev kirəsini verməliyəm. Mən ona verdiyim pul 600 manat idi, o 400 manatını qaytarmışdı. Birinci qızı üçün paltar almaq üçün. Dedi ki, onlarda tədbir keçirilir, onun paltarı yoxdur. Tədbir üçün aldı, paltar almaq üçün. Sonra yenə gəldi, təxmin tədricən pulu aldı. Güloğlan nə idi familiyasınız? Güloğlanın familiyasını bilmirəm. Güloğlan deyirdi. Güloğlan sizə borc olan şəxsin. Bəli. Özü belə sizə hücum edib, sonra oğlu həyətinizə. Yəni, belə demək olarmı ki, bu ailə ümumiyyətcə Ağdaşlarında qoçuluqla, dələduzluqla məşğuldur. Bəli, bəli. Bəli, bəli. Bəli, mən xahiş edirəm, yenə də bir daha Rasim Mustafayevdən xahiş edirəm. Beləsi şəxsi barəsində ciddi tədbir görülsün. Bunu, beləsi insanların qoçuluğunu Ağdaş rayonundan... Müraciət eləmişsiniz bu haqda polis? Xeyr, Rasim Mustafayevin yanına nə vaxt getmişəm, bir-iki dəfə getmişəm, mən deyiblə ki, rəis yoxdur burada. Onun qəbul günləri, qəbul saatı var, həmən vaxtda, yəni... Yəni, mən o bilməmişəm, onsuz da mən şikayət edirəm, baxmırlar. Mənim şikayətimə baxmırlar Ağdaş rayonunda. Polis şöbəsində heç vaxt mənim şikayətimə baxmayıblar. Dəfələrlə başqa şeylərdən ötəri da şikayət eləmişəm. Ona görə də mənim heç vaxtı nə şikayətimə baxılıbdır, nə də mənim o barədə heç bir yanı tədbir görülməyibdir. Mən bir daha... Əminim ki, bu çəkilişdən sonra nəsə bir şey tədbir görülməyibdir. Əminəm ki, yəqin... Kimdən xahiş etmək istəyirsiniz, kimə müraciət etmək istəyirsiniz, yəni bir daha deyirəm, yəni deyin.
Mən ələlxüsus Azərbaycanın birinci xanımı, vitse prezidentimiz Mehriban xanım Əliyevadan xahiş edirəm. Sonra generalımız Daxili İşlər Naziri Ramil Usubovdan xahiş edirəm. Sonra ən axırda da Rasim Mustafayevdən xahiş edirəm ki, yəni ki, o öz işçilərinə çox diqqətli olsun. Rasim Mustafayevin bilmədiyi şeylər çoxdur. Ona görə ki, əgər o bilsəydi, yəqin ki, o da bir ailə başçısıdır. Başa düşərdi ki, qadına toxunmaz olmaz. Qadın toxunulmaz məxluqdur.